Mənim qızım hazırlıqdan gəlirdi, oxumaq istəyirdi. Neft Akademiyasında, rəssamlıqda oxumaq istəyirdi. Günü 5 manata gedib mən uşaq sahələrdə onun bunun qabağında işləyirdi. Bərdə rayonunda 4 nəfərin təcavüzünə məruz qalan videosu çəkilərək şantaj edilən 14 yaşlı qızın anası 1-ci vitse-prezident Mehriban Əliyevaya, eləcə də ölkə rəhbərliyinə video müraciət ünvanlayıb. Zərər çəkən ana cinayətkarların hamısının cəzalandırılmasını, məsuliyyətdən kənar qalmalarına imkan verilməməsini xahiş edib. Hiç etmedim kimsə hansısa bir şərəfsiz. Mənim uşağımı yoldan gələndə alladıb aparalar, təcavüz eləyirlər, şantaj eləyirlər, mənim balam başına oynaşdılar. Sizdən artıq dərəcədə xahiş edirəm, Mehriban xanım. Mən bir həftədir nələr çəkirəm, nələrdən keçirəm, nə yatmağım var, nə durmağım, balama qarıl çəkirəm. Balamın psixi təsiri də olubdur. Balam nələr çəkdiydi, mən nə yaşadığımı bir Allah bilir. Bir de özüm bilirim. Bir yetimin hakkına girenlerin cezasını verin. Hayat edilir. Mehriban Hanım, prezidentimiz, devlet memurları, devlet hanımları, Azerbaycan'ın yakşı kardeşleri, yakşı bacılar, yakşı analar, sizden her birine, her birine hayat edilir. Ne olur? Benim yetimin hakkını eklemeye koymayın. Ne olur? Göz yumayın. Artık derizi de kayışırıyla. Cenab-ı Prezidentim, Mehriban Hanım, devlet memurları, ne olur bu benim balamın tecavüz edenleri cezasız koymayın, ne olur.